Geyimimiz, hüququmuz biridir. Salam, xoş gördük sizləri, əziz və hörmətli qonaqlar, dəyərli müəllimlərimiz və əziz şagirdlərimiz. Biz bugün 22 may 2024-cü ildə Ağcabədi şəhər Məmməd Aranlı adına 11 nömrəli tam orta məktəbdə 10A və 15 sinif şagirdlərinin iştirakı ilə Əbədi Yaşar müəllimlərimiz və Doğma Məktəbimiz adlı tədbirə toplaşmışıq. Bu münasibətlə tədbiri açıq elan edirəm. Torpaqlarının azadlığı uğrunda fədakarlıqla canından keçmiş şəhidlərimizin və ümummilli lider Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini yad etmək üçün bir dəqiqəlik sükut elan edək. Allah rəhmət etsin. Doğma, əziz, öz evimiz qədər sevdiyimiz, 5 yaşımdan bəri məni və mənim kimi minlərlə şagirdləri öz ağuşuna alan, böyüdüb boya başa çatdıran, hər bir əziyyətini çəkən, elm, peşə, sənət sahibi edən, ey alınmaz qalam, doğma məktəbim, bu məktəb 1972-ci ildən üzü bəri fəaliyyət göstərir. Fəaliyyəti müddətində uğurları, onun adı hər zaman zirvələrdə olurdu. Öz idrakından, zəkasından daim bu təhsil ocağı hər bir kəsə nur paylayırdı. Məktəb ocaqdır. Müəllimsə bu ocağı əbədi yanar məşələ çevirən bir nurdur,
sonsuz işıq mənbəyidir. Elm dəryadır. Müəllimsə o dəryadan damlaları götürərək insanlığı qurumaqdan xilas edən bir ümmandır. Şagird ağ lövhədir. Müəllimsə o ağ lövhəni ürəyindən sevgi, beynindən zəka, gözlərindən nur verərək işıqlandıran bir kainatdır. Bugün bu kainatın isti nəfəsini, bu ümmanın dərinliklərini, bu aləmin ənginliklərini fəth etməyə gəlmişik və bu ənginlikləri zirvəsində olan müəllimlərimizin işığına, nuruna toplaşmışıq. Xoş gəlmişsiniz, əziz, dəyərli, həyatımızda önəmli məqamların yiyəsi olan 11 nömrəli məktəbin sütunları, elə bir sütun, elə bir bünövrə töküb getmişsiniz ki, hələ də bundan da əsrlər sonra bu məktəb yaşayacaq. Əbədi sonsuzluğa görə sizə dərin təşəkkürümü bildirirəm. Hər kəs öz həyatında məktəbin, müəllimin, insanın həyatında nə kimi rol olduğunu bilir və qiymətləndirməli. Mən isə həmişə həyatımda bütün varlığımla keçdiyim həyat yolunda məktəbi boşlayan müəllimə qoşulur. Peşəkarlığın, biliyin, savadın, intellektin əsası məktəblərdə qoyulur. Ona görə məktəbdə verilən təhsil insanın həyatında həlledici rol oynayır. Və hər bir insan üçün onun gələcəyi, onun taliyi o məktəb illərində dərslərə verdiyi qiymətlə, dərslərə verdiyi diqqətlə bir başa bağlıdır. Elə bu məqamda Mirvarid Dilbazinin Müəllimim şeiri yerinə düşər. 9A sinif şagirdi Sultanova Sevincin nitqindən dinləyək. O elə şəfqətli, elə gözəldi. Yox idi gözümdə heç bərabəri. O bir arzu idi, xoş bir əməldi. Yaşayır könlümdə illərdən bəri. Heyif ki, əl çatmaz o gözəl günə. Aradan keçmişdir neçə qış, bahar. Ancaq saçlarımın üstündə yenə sanki əllərin hərarəti var. Ah, ey uşaqlığımın gözəl günləri! Əziz müəllimər, hardasınız siz? O məktəb illərim dönseydi geri. Önündə hörmətlə indi çöküb diz. Deyərdim, bu şeirim sənətim üçün. Həmişə, həmişə borçluyam sənə. Şərəflə keçirib ömrünü bütün, nəsillər böyütdün doğma vətənə. Sən uşaq könlümün eşqi, ilqarı, andıydın ustadım, dostum, yoldaşım. Bunun üçün bu anı daşıyanların önündə hörmətlə əyilir başım. Önündə hörmətlə əyilir başım. Çox sağ ol, çox sağ ol. İndi isə müəllim haqqında deyilən gözəl, hikmətli sözləri 15 sinif şagirdlərinin dilindən eşidək. Heydər Əliyev demişdi, müəllim bu dünyada yeganə şəxsiyyətdir ki, cəmiyyət özünün gələcəyini, uşaqlarının tərbiyəsini yalnız ona etibar edir. Gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Bu dünyada iki nəfərin haqqı ödənməz. Bir anaların, bir də müəllimlərin.
əsərinin üzərində imzası olmayan yeganə sənətkar müəllimdir. Bu dünyada müəllimlikdən daha şərəfli bir sənət yoxdur. Müəllim bir can deyil, yüz candır. Dünyada hər şeyə dəyər verilmək mümkündür. Lakin müəllimlərin əməyinə əsla dəyər verilə bilməz. Müəllim öz peşəsini sonsuz məhəbbətlə sevən aktyor və sənətkar olmalıdır. Müəllimə laqeyd yanaşan millət demək ki, intihar edir. Sahib olduğun hər şeyin memarı müəllimdir, müəllim. Müəllim keçmişi öyrədən, gələcəyi qurandır. Şəxsiyyəti valideyn, ruh isə müəllim tərbiyə edir. Həyatın ən uca sözüdür müəllim. Dünyanın möhtəşəm düzüdür müəllim. Bütün peşələrin gözüdür müəllim. Çalışmış. Ömrünü, gününü mahnı sözlərində olduğu kimi həqiqətən də şam kimi əritmiş müəllimlərimizin rəsimləri, onların etdikləri işlər, həyat yanı sahədə, içəridə, şagirdlərlə, müəllimlərlə bütün gördükləri işlərin dəryada bir damlasıydı. Məmmətan müəllim və digər rəhmətə gedən əziz müəllimlərimiz, ruhunuz şad olsun. Əsgər müəllim, bizim məktəbin direktoru, Telman müəllim və digər müəllimlərimizin hamısına, rəhmətə gedənlərin hamısına Allahdan rəhmət diləyirik. Qalanlara uzun ömür, sağ can arzulayırıq. Onlar var, biz varıq. Onlara baxıb ruhlanırıq. Hər zaman başımızın üstündə olun. İndi isə Musa Yaqubun bir şeiri ilə öz nitqimdə sizləri salamlamaq istəyirəm. Saatlar, otaqlar. Hə, bu da bir gün. Siniflər, uşaqlar. Hə, bu da bir gün. Yenə zəng çalındı. Çölə, içəri, əlit saatları, dəqiqələri, bir sinif dünya, öz aləmi var.
o oxşar ayları, illəri sayır. Bəzən 15 ilin müəllimi də sanır ki, işinə dünən başlayıb. Demək ki, keçdiyi cığırlar kəsə, otaqdan başlayır, otaqda bitir, 30 il sinifdə var gəl edibsə. Demək ki, yol gedib Magellan qədər. Atadır, anadır, böyük bir nəsil, nurunu müəllim gözündən içir. Onu biganəlik soyudanda bil, bu soyu bir nəslin canından keçir. İnsanla həm yaşdır, ölməz, yorulmaz. Bizimlə yol gedir müəllim ömrü. Hamıya pay verib ömründən bir az. Məndədir, səndədir, müəllim ömrü. Bizdədir, hər kəsdədir, müəllim ömrü. Səfərdəyəm. Səfərimi vurmamışam başa hələ. Arzularım, əməllərim toxunmuyub daşa hələ. Dolanıb kəndi, şəhəri, dağlarda açdım səhəri. Fikrim gəzir üfüqləri, dönüb qızıl quşa hələ. İlləri yola salmışam, şeir yazıb saz çalmışam. Ömür deyir, qocalmışam, könül deyir, yaşa hələ. Könül deyir, yaşa hələ. Çox sağ ol, çox sağ ol, Fəxrəndə, çox sağ ol. İstərəm şeirini dinləyək. Deyirəm vətənim unutmaz məni, xalqın ürəyində yaşayaram mən. Bircə kəlmə sözüm qalsa dünyada, o bircə kəlmə ilə öynərəm mən. Həyatda, ölümdə bircə kəlmədir, amma mənaları dərindən dərin. Bir yeni fikirlə, bir yeni sözlə əbədiyyət olar tarixdə yeri. Azadlıq sözü də
bircə kəlmədir. Varmı bu dünyada ona bərabər? O bir afətdir ki, onun yolunda ömrü qurban verir neçə oğul, Vətən də, qürbət də bircə kəlmədir. Vətəndən müqəddəs bir məna varmı? İnsan vətənindən ayrı düşməyi, qürbətdə ölməyi arzulayarmı? Yoxsa məhəbbəti unutmuşam mən. Həyatın mənası odur bəlkə də. Nə bir ot göyərər, nə ağac bitər. Bəlkə bir an qalar onsuz ölkədə. Ana müqəddəsdir, uludur adı. Tapınar, ibadət edərik ona. Ana övladının bir cüt qanadı. Həyata nur saçan anadır, ana. Bizim məktəbin şagirdləri müxtəlif dərnəklərdə rəsim, rəqs, dram, dərnək, poeziya dərnəklərində iştirak edirlər və hər zaman öz bacarıqları ilə həqiqətən də seçiliblər. Təbii ki, bu əsası qoyan məktəbdir. Məktəbi yaşadan isə müəllimlərimizdir. İndi isə Bəxtiyar filmindən kiçik bir parçaya tamaşa edək. Balam ey, nə səsküydü bugün sizdə gül cahan. Oh, bizim evimizdə gül badam. Oğlun əhmət toy eyləyir gül cahan. Yox canım, babam evlənir gül badam. Babam evlənir. Babam evlənir. 90 yaşında. 90 yaşında. Doğrudan evlənir. Canım tün evlənir. Gəlin də oynayaq. Çalıbəm oxuyaq. Gəlin də oynayaq. Çalıbəm oxuyaq. Gəlin də oynayaq. Çalıbəm oxuyaq. Baş eğirip karşılarında gül bana. Şiirin sonunu değişmeyiniz laf əla olubdur. Minnətdaram, teşekkür edirəm. Çox sağ olun. İnsansız təbiət düşünmürəm mən. Sevirəm insanı. İnsan min mindir. Seçib ayırmaq da düzü çətindir. İnsanlıq nə pulda, nə varda deyil, nə də ki, yamaqlı paltarda deyil, nə qızıl eynəkdə, nə savaddadır, nə şanda, şöhrətdə, nə də addadır. İnsanlıq insanların xislətindədir. Sevirəm insanı, sevirəm qəlbən, kim ki ayrılmıyır təbiətindən, yüksəlsə rütbəsi, məqamı belə. Əvvəldən necə idi, o qalır elə, o iz döndərməyir dostdan, yoldaşdan, mən ona deyirəm, həqiqi insan, varlığın tacısan, sən, ey insan. Çox sağ ol, Amir, təşəkkür edirəm qızım. Həqiqətən də insan varlığın tacıdır. Bu məqamda Səməd Vurğunun kiçik bir beytini yada salmasaq olmaz. İnsan. O müqəddəs bir kainatdır, o saf qəlbi pozan, yalnız həyatdır. Əminəm ki, bizim müəllimlərimizin o saf qəlblərini heç vaxt həyat pozmayıb. Çünki onlar həmişə saf, bizi necə öyrədiblərsə. O cür də öyrənmişik və yolumuza davam etmişik.
əyləş. Teymur, sən də burada əyləş, arvadının yanında. Uşaqlar, siz də aşağı keçin. Uşaq... Sultan, sən də başa keç. Ax, sən tam ad olacaqsan. Vay başıma xeyr, lap dəli olmuşam. Vay, küçə nə qədər işıqlıdır. Görəsən, indi küçədə adam tapılar. Vay başıma xeyr, bu kim ola? Buyur. Salam. Ələkbər abanın evidir. Bəli, nədir ki? Nədir? Sağlığın. Götür bura qoçayım. Buyur. Ürəyim düşmüşdü. Dedim, indi görəsən nə olur? Fərmandandır. Rəhmətli Qəzənfərin şagirdiydi. İndi özü adlı sanlı adamdır. Hər bayram hard olur olsun, mütləq gərək tel vursun. Bu deyil, indi Həştərxandan vurub. Əşiya, ay əzizim, bunların mənə heç dəxli yoxdur. İstər Həştərxandan vırsın, istər Əngərəxandan. Sənin işin ancaq bura qol çəkməkdir. Bu ya kişi, nə atacı atacı danışdın? Axı, qol çəkməyə nə var ki? Bu saat çəkərəm. Daha niyə belə köntöy danışırsan? Sən də mənim kimi bu bayram axşamı düşüb qapı-qapı tel paylasaydın, hələ məndən betər danışardın. Zaman keftə damaqda, mən də düşmüşəm yolun ağına. Nə deyirəm, bu boyda pürəkən çıxmışsan. Gəl bir otur, dincək, bir istəkən pürrəngi çay sızım sənə. Nə? Çay? Yox, əşi, indi bəlsə başındayız. Qayda var, qanun var. Əşi, çürükçü olma. Bir istəkən çay sızsan dünya darılmaz ki. O da düzdür. Bu üstəyə də aparım haliyəm. Başım artıq ki, açacağım. Bəs yeni ilə qarşılamırsanız? Yox, əşə, əzizim. Yeni il sənin mənim kimi adamlardan ötürü deyil. Yeni il bu, bistiriyalı qızlardan, fündüpürüş cavanlardan ötürüdür ki, atılıb düşüb oynasınlar. Bu ya kişi, elə niyə deyirsən? Bax, mən sənlə bəlkə bir-iki bayram böyük olaram. Amma görürsən, mən də yeni ilə qarşılayacağım. Görürəm, süfrəni qurmuşsan. Yəqin, aşı dəmdədir. Bəli, qal qonağımız ol. Yox, sağ ol. Ərindir. Hə, rəhmətə gedim. Allah rəhmət eləsin. Oğuldan, övladdan nəyin var, ay bazı? İki oğlum, iki də qızım var. Hə, amma bilirsən, əzizim. Bu, bala ki var, insanın bala deyil, bəladır, bəla. Bu ya kişi, hələ niyə deyirsən? Yox, əzizim, sən mənə bir qulaq as. Bu bala ki var, ha, insanın başına əbədiyən bəladır. Balaca vaxtı quzu kimi. Elə ki, böyüklər insanın başına müsibət oyunlar açıldı. Bu ya kişi, elə niyə deyirsən? Əzizim, bilirsən, uşaq balaca vaxt olanda elə quzu kimidir. Sonra yavaş-yavaş böyüyür, ya olacaq xuliqan, gedib basacaqlar dama. Ya da ki, olacaq bir alim, bir incinar, bir həkim. Onda düzün görməyəcəksən. Çünki onda deyəcək ki, ay ana, ay ata, siz də mənim kulturam bir deyil. Siz mənim evimdə heç yaraşıq da vermirsiniz. Onda da heç, bir də gərək onu qiyamətdə görəsən. A kişi, sən niyə naxələf övladdan danışırsan? Sən gəl qədir bilən, mərifətli övladdan danış də. Haradaydı qədir bilən övlad? Elə hamısı eyni şeydir. Balaca vaxt elə dediyim kimi, hamısı quzu kimidir. Böyüdükdən sonra insanın başına müsibətlər açırlar. Elə ki, onlar səndən asılı oldu, bilir ki, həmişə yanındadırlar. Biraz böyüdükdən sonra çıxıb gedir hamısı. Yox, balam. Mənim övladlarıma min şükür. Mən onlardan razıyam. Bəs hanı sənin bu övladların? Yeni il axşamı sənin kimi bir qadını tək qoyublar dördüdə. Bu süfrəni nəyə görə qurmuşsan? Bu istikanları kim üçün düzmüşsən? Elə belə düzmüşəm də. Onlar getdilər, yoldaşları çağırdılar. Bəs əzizim, mən nə deyirəm? Gedəcəklər də, elə həmişə incə də dediyim kimi, balaca vaxtı quzu kimidirlər. Səndən asılıdırlar. Biraz böyüyü vəlləri çörəyə çatır, ondan sonra çıxıb gedirlər. Sonra da sənin kimisin evdə tək qoyurlar, bu bayram axşamı olduğu kimi. Yox, yox. Onlar burada olmasa da, ürəkləri buradadır. Ay, hay ürəkləri, ay, hay. Onlar sənə bir günə də bilsən zəng vuracaqlar. Bəli, zəng vuracaqlar. Onlar məni zəng vurub təbrik edəcəklər. Mənim adım Bəşir. Mənə poştoryan Bəşir. Əminəm ki, bugün sənin uşaqlarından heç biri sənə zəhv vurmuş. Əgər sənin övladlarından biri sənə zəhv vursa,
Mənim adım bundan belə Paşkörlə Bəşir yox, telefon Bəşir olar. Nəysə, mən gedim. Sənə bir məsələ verim, ay bacı. O qara qutu ki var, ha, o qara qutu. Otur qocalanda, qur onun yanında qur. İnsana qocalanda elə bir anca o qara qutu qalır. Nəysə, xuda hafiz, mən gedim. Yox, yox, düz demirsən, ay kişi, düz demirsən. Əzizim, televizor, televizorda müqayət ol. Yox, yox, düz demirsən, poçtaryon, yox, telefon Bəşir. Ana, baxma, telefon. Gülnar Əkbərova, İsmail Quliyev. Anarın keçən ilin son gecəsi, televiziya tamaşasından piyesindən bir epizoda baxdım. Minnətdaram, əziz uşaqlar. Çox sağ olun. Azərbaycan Respublikasının ərazi bütövlüyünü, sərhədlərimizin mühafizəsini əbədi olaraq qoruyacağımıza söz veririk. Daxili təhlükəsizliyimizin təminatı, firavanlıq və daim sülhün bərqərar olması üçün çalışacağımıza söz veririk. Respublikamızda baş verən bütün fövqəladə halları aradan qaldıracağımıza və təhlükəsiz həyat bəxş edəcəyimizə söz veririk. Hər zaman xalqımızı, millətimizin sağlamlığının keşfində duracağımıza söz veririk. Düşüncəni dəyiş ki, həyatını dəyişəsən. Biz müasir gənclər olaraq dövlətimizin sosial-iqtisadi, siyasi arenasında zəngin ideyalarla həm hər kəsdən öndə olacağımıza söz veririk. Müasir dünyada informasiya texnologiyaları mühüm əhəmiyyət daşıyır. Kompüter əsrində yeniliklərlə irəli. Azərbaycanımızın təbii sərvətlərinin qorunması, onların səmərəli istifadəsi və yeni iqtisadi analizlərin aparılmasına söz verilir. Elmin sirr ünvanını düzgün bilən, yerdən ənginliklərə varan, mərifəti gətirən nur, sevgini yaşayan, sevgini öyrədən sevdalıdır müəllim. Müəllim ömrü hər ömürdən uludur. Ləkə nədir, qara nədir bilməz o. Müəllim ömrü sabahların yoludur. Nə çəkiyə, nə ölçüyə gəlməz o. Ulduz yanar atəşində, odunda, kəhkəşanda ulduzu var, ayı var. Alimin də, hakimin də, şahın da, müəllimlərə əbədilik borcu var. Müəllimlərə əbədilik borcu var. Əziz şagirdlərim, 11 sinfinin dəyərli şagirdləri, çox sağ olun, gələcəyiniz işıqlı olsun. Verdiyimiz təhsil, tərbiyə, ailənizdən gələn o nur mənbəyi daim yolunuzu işıqlandırsın. İnanıram ki, məktəbimizin hər bir şagirdi gələcəyi parlaq respublikasına, vətəninə, torpağına layiqli övlad və bir şəxsiyyət kimi yetişəcəklər. Minnətdaram hər birinizə. Çox sağ olun. Hörmətli həmkarlar, hər birinizi salamlayıram. Əvvəla minnətdarlığımı bildirirəm ki, bugün bura dəvət aldığınız üçün. Əvvəl dəvət olunanda gəlməkdə tərəddüd edirdim axı. İşin çoxluğundan dirəşirdim ki, yəni, tədbir havasında deyirəm kimi düşünürdüm. Amma tədbirin geçirilər dirəşdim ki, nə yaxşı ki gəlmişim. Doğrudan çox gözəl hava yaradı, çox gözəl xoş hisslər yarandı, gövrək hisslər yarandı, xoş təsiratlar yarandı. Müəllim əməyinə, müəllim zəhmətlərə bu qiymətin verilməsi, bu bizim hər birimizin borcudur. Amma kollektivdə özündən sonraki, belə deyək də varislər, özündən sonraki müəllim yoldaşları çalışmanın yaşadığına çatıb, hansı al-hazırda məhsədə işləməyən yoldaşlara dəyər verir, dəvət edir, onları tədbiri təşkil edib, bu qiymətin verilməsi, bu kollektivdə olan mehribancılığı, bu kollektivdə bir-birinə verilən dəyərin göstəricisidir. 11 şəhər, 11 sayıqdan orta məktəb, hansı mən bildiyim qədərindən bu günə, mən yəni bildiyim qədərindən dedikdə son 20 ili nəzərdə tuturum, ondan əvvəlki müddətdə də yəni həmsinin,
həmişə rayon səviyyəsində, hətta elə olub ki, respublika səviyyəsində sözünü deyən məktəblərdən məktəb olundu. Məsələn, təkcə bu ilin 11-ci sinifin nəticəsinə baxanda rayon üzrə 2-ci yerdə olması bu da məktəbin göstəricisinin hansı səviyyədə olduğunu göstərir. Məktəbin 9-cu sinifinin nəticəsi ön sıralarda olması rayon ümumi ortalama balının yüksəkdə olmasının göstəricisidir. Hansı kollektivdə bu mehribanlıq varsa, hansı kollektivdə bir-birinə dəyər verilmə varsa, həmin kollektivin təlim nəticələrdə həmişə yüksək olacaqdır. Bu kollektivdə tərtibi olan müəllimlər də var. Hansı ki, qiymətləndir, Həqiqət müəllimdir, Səmirə müəllimdir, Samirə müəllimədir. Bu da, mən ola bilsin ki, digər yoldaşların hansı bu tərtib məsələsi olmayıbdır. Amma bayaq burada Samirə müəllim səhv eləməmsə dedi, yoxsa şahitlərdən Samirə müəllim səhv eləməmsə dedi. Müəllim əməyinin qiymətləndirilməsi, hikmətli sözləri şahitlər deyəndə orada dedi ki, müəllimin əməyinin qiymətləndirilməsi belə deyək də mümkün deyil. Yəni, bugün belə baxırsan, sadə görünən bu müəllimlər hər qədər dahidirlər. Belə dahidirlər ki, bunu bilməyən, mənim fikrimcə düşüncəsiz olar, şahitlər burada səhnə təşkil eləmişdilər. İstər hərbi sahədə, istər həkim sahəsində, istər fövqəladə hallar sahəsində, istər gələcək müəlliminin formalaşmasında, bütün qulların formalaşmasında, ölkənin bugün inkişaf etməsində, regionda sözünün deməsində müəllim əməyinin hər birinin bir payı vardır. Hər bir sahə üzrə müəllim əməyinin hər bir payı vardır. Və bu da müəllim əməyinin, müəllimin nə dərəcədə, nə qədər yüksək, nə qədər daha bir şəxs olduğunu göstəricisidir. Samirə müəllim, sizə sağ ol deyirəm. Bu tədbirin əsas təşkilatçısı bildiyimə görə sizsiniz. Çox sağ olun, minnətlərəm. Yəni, siz yəqin ki, bu ənənəni belə görmüşsünüz, bugün də bu ənənəni davam etdirirsiniz və sizdən sonra da hansı ki, bugünkü şahidlər bu ənənəni davam etdirəcəkdir. Bu çox yaxşı bir haldır. Mən müəllimələrə sizə Allahdan xoş günlər arzulayıram, uzun ömür arzulayıram, sağlam can arzulayıram. Həmişə kollektivlər belə gəlib gedib gənc müəllimlərə, belə deyək, gənc pedagoglar öz təcrübənizi paylaşmanızı, öz tövsiyələrinizi verməyinizi arzulayıram. Allah sizi var eləsin. Samirə müəllim, siz də sağ olun. Rətabət qanım, siz də sağ olun. Tədbirdə zəhməti keçən, əziyyəti keçən hər kəsə sağ olunu bildirirəm ki, minnətdarlığımı bildirirəm ki, bu tədbirin belə təşkil olunduğuna görə. Çox sağ olun, müəllim. Samirə müəllim. Bugünkü tədbirin təşkilinə görə bu da sizə minnətdarlığımız var. Həmkarlar İttifaqının sədri Arzu xanıma söz verdik. Buyurun Arzu xanım. Çox sağ olun, minnətdaram. Həqiqətən mən çox sevindim. Amma bir şey həyəcan keçirdim ki, mən burada içəri girəndə müəllimlərimi gördüm. İnanın ki, o pləkənlərdən əyağa adam içəri qoyanda çox qürur hissi keçirir. Mən İradə müəllimi qapıdan içəri girəndə gördüm, o mənim həm sinif rəhbərim olub, həm müəllimim olub, 7 nömrəli məktəbdə. Bir də bir anda fikirləşdim ki, görəsən mən məktəbli forması geymişəm, yoxsa dərsə geymişəm, İradə müəllim nə deyər. Amma biz onu çox sevirdik, həqiqətən çox sevirdik. Bəlkə də tarix fənnin o mənə sevdiribdi. Bax, bugün bu müəllimləri mən burada görürəm. Hamınıza təşəkkür edirəm. Hamınıza Allah can sağlığı versin. Ailənizin üstündən əskik olmayasınız. Sizin gözəl təcrübəniz var. Gözəl ziyalı qabiliyyətiniz var. Hamınızın haqqında mən Samirə müəllimdən çox-çox söhbətlərim olub. Hamısıyla danışmışıq. Nə deyir, sözümüzün çoxu Teymur müəllim dedi. Bir daha təbrik edirəm. Bir daha Samirə müəllim, sizin bu təşkilatçılığınızı biz bacardıqca qiymətləndirmək lazımdır. Çox sağ olun. Çox sağ olun ki, bugün bu müəllimləri bura dəvət eləməkdə çox böyük iş görmüşsünüz. Görün, nə gözəl xatirələr var. Yəqin ki, onların hamısının reydə oldu sözünə. Yəqin ki, deyəcəklər. Biz də bir balaca çox istəyərdim ki, hamısına az da olsa bir gülümüzü bağışlayaq. Təbrik edək sizi. Sağ olun. Sağ olun Arzu müəllimə, minnətdarım sizə, Teymur müəllim, minnətdarım, çox sağ olun, gələn ayaqlarınız var olsun. Sağ olun.
Yəni, hər birinizə sağlamcan arz oluyordum. Çox sağ olun, minnətdarıq. Hüzurlu sahibizə. Buyurun, buyurun, çox sağ olun. Mənimə, çox sağ olun, minnətdaram sizə. Çox sağ olun, gələn ayaqlarınız var olsun. Sağ olun, Əlişbəl. İndi isə 15-sinin şagirdi İsmailzadə Ülkərin nitqindən Hüseyin Arifin İstərəm şeirini dinləyək. Buyur Ülkər. Yaz fəsli daşları sellər aşanda, göllər çalxalanıb çaylar daşanda, yarpaqlar titriyib pıçıldaşanda, səsimi səslərə qatmaq istərəm. Üfüqlə uzanıb buludla axıb, şəfəqlə qızarıb şimşəklə çaxıb, düyürlə boylanıb marandan baxıb, ceyranla yorulub yatmaq istərəm. Əylən dumanda sürünən çəndə, çiçəklər islanıb güllər çiməndə, keçirib gecəri bir göyçəməndə, səhərin şehinə batmaq istərəm. Yığılsın başıma deyib gülənlər, isinsin eşqimlə qədir bilənlər, bir ömrün ocağı sönənə qədər, həyatda min ocaq çatmaq istərəm. Həyatda min ocaq çatmaq istərəm. Bu məqamda Seyid Əzim Şirvaninin Gürşürü Muxəmməsindən bir bət deməsəm, elə bilərəm bu tədbirdə nəsə əskik qaldı. Gürşürüləy ki bilirsən özüvi vavi fikar, agəh ol, gör ki nədir, nali-ney, nəğmi-tar. Nədir o xüşkü olan çubu də bu nali-zar, ki sədasından onun qarət olur səbr-ü qərar. Açma sən pərdəni, hər pərdədə var yüz əsrar. Diri bimarım üçün musiqi dərman kimidir. Onsuz aləmdə bu aləm necə viran kimidir? Unudar dərdi qəmi, kim eşidər musiqini? Sanki dünya o zaman bağ-ı gülüstan kimidir. Tara bax, naləsi bülbül kimi gülzarı tutub, gül fərağında o da halı perişan kimidir. Bəxtəvər kimsədir o xəlqi ki var musiqisi? Musiqi bilməyən ölkə necə viran kimidir? Dil yenə aşıqı olmuş bu gözəl musiqinin, deyəcəksən ki, bu məhsul yenə sənan kimidir. Buyurun, əziz musiqiçilərimiz, Muhammedinin sənətkarları burada yerləşir ki, söz sizindir.
Bilirik ki, məktəbimizin uğurlarını saymaqla bitməz. İstər inşaat, istər fənn olimpiyadası, istər idman yarışları, istər keçirilən intellektual bilik yarışmaları və məktəbimizdə siniflər arası keçirilən yarışmalar, siniflərdə keçirilən dərslərdə şagirdlər arasındakı yarışmalar, bunlar bitib tükənmir və hər zamanda qalib olaraq ilk üçlüyü, ilk ya birinciliyi qazanıb qaydırıq, ya da ilk üçlükdə yer alıb məktəbimizin adını ucalarda hər zaman bir xəzri kimi, lazım olanda xəzri kimi, lazım olanda gilavar kimi əsdiririk. Necə ki, göydə ay ulduzu çəkdi Türk pilotu, biz də öz məktəbimizi ay ulduz olaraq hər zaman göylərdə işıqlandırırıq. İndi isə təqdimatlara keçirik. Məktəbimizin uğurları siyasında ilk olaraq STEM dərsinin təqdimatını edirəm. Burada Leyla müəllimə və Aynurə müəllimə əyləşibdir. Hər ikiniz çox xahiş edirəm, zəhmət olmasa ayağa qalxın. Xahiş edirəm. Minnətdaram, təşəkkür edirəm. Müasir, çağdaş dünyamızın bu irəliləyişinlə ayaqlaşdığınıza görə, şagirdlərimizi bu yöndə irəli apardığınıza görə hər ikinizə minnətdaram. Və bu ərişlər 3D lazer aparatının sayəsində meydana gəlibdir. Çox sağ olun, minnətdaram hər birinizə. Təşəkkür edirəm. Buyurun. Əziz və hörmətli müəllimlər, 2024-cü ildə rayonlararası inşa yarışı müsabiqəsində 6D sinif şagirdi Nəcəf Sadə Nilufər 3-cü yerin qalibi olmuşdu. Qızım, hansı mövzudə yazmışdın inşanı? Ulu öndərimizin ideyalar yaşar və qalib yarışı. Bir şeir deyə bilərsən mi? Müəllim ömrü hər ömürdən uludur. Ləkə nədi, qara nədi bilməz o. Müəllim ömrü sabahların yoludur. Nə çəkiyə, nə çəkiyə, nə ötüyə gəlməz o. Fərək yanar naləsində, ahında, kəhkəşanda ulduzu var, bürgü var. Alimin də, alimin də, həkimin də, şahın da müəllimlərə əbədilik borcu var. Dağ ömrünü gilə-gilə əridər, ömür keçər, təmtəraqsız bilinməz. Vaxtından tez qara saçı ağ olar, əl təmizdir, alın açıq, üzü ağdır. Çox sağ olun, Nilfər. Məktəbimizin müəllimi, gözümüzün nuru, Almaz müəllimənin nəvəsidir. Amma bugün nədənsə özü burada iştirak etmir, ona da salamlarımızı çatdırırıq. Dəyərlimizdir, məktəbimizin gözüdür. Səma 7A sinif şagirdidir. Səmanın əlişləri nəticəsində biz bir ədəbiyyat dərsimizi illüstrasiyasız keçirmirik. Çünki həqiqətən də hər əsərin ideyasına uyğun o qədər gözəl rəsm əsərləri çəkir ki, hər epizoda uyğun, hansı nağıl idi hər epizoduna uyğun şəkil çəkmişdi? Dərzi şagirdi Əhməd. Bəli, Dərzi şagirdi Əhməd nağılın hər epizoduna uyğun şəkillər, rəsimlər çəkmişdi. Bu rəsmindəki anlamı bizə izah elə xahiş edirəm. Hansı tarixdir? 20 yanvar tarixidir. Karandaşlardan istifadə etmişəm və oradakı tükrən qan kitabın üzərinə tökülüb və 20 yanvar qan yaddaşı kimi yazılmışdır. Yəqin ki, şəhidlərimizin qanıdır ki, tökülür və qanla tarix yazırıq, düzdür mü? Belə mənalandırıb. Həqiqətən də qan yaddaşımızdır, qanla tarix yazmışıq. Minnətdaram Səma, sənin çox əlişlərin var. Hətta fikirləşirəm ki, sənin bir dəfə sərgini də keçirəcəyik. Sadəcə bugün təqdim edirik səni. Və keçirik 10A sinif şagirdi Aytaç Axındovanın rəsimlərinə. Təbii ki, biz bu il bilirik ki, 2004-cü il nə ilidir? Təbii ki, təbiət ilidir və yaşıllıq ilidir, düzdür mü? Yaşıllıq ilidir. İndi bu rəsminin mənasını izah elə bizə. Təbiət yaşadığımız mühitin fəaliyyətidir. Təbiət bizlərdən sadəcə sevgi istəyir. Bu istəyi, məhəbbəti, sevgini əsirgəmədən ətrafımıza səpələmək lazımdır. Çox sağ ol, çox gözəl sözlər və cümlələrdən istifadə etdin. Həqiqətən də rəsm bizi, təbiətimizi qoruyaq,
anamızı qoruya, anı ciyərlərimiz olan meşələrimizi qoruya. Buna çağırır. Çox sağ olun, minnətdaram. Burada bugün Allah şükür Əlişzadə iştirak edir. Allah şükür, hansı idman növü üzrə yarışdın və birinci yerə çıxdın, Gəncədən bura birincilik gətirdin? Taekwondo üzrə. Bəli. Hansı şəhərdə olmuşdun, hansı şəhərdə idi oğlum? Gəncə. Gəncə. Tamam, elə özün haqqında bir-iki kəlmə o yarış haqqında. Kimdən yarışdın? Müəllimin kimdir? Müəllimim Cəlil müəllimdir. Minnətdaram sizə uşaqlar. Təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Buraxılış imtahanında yüksək nəticə göstərən, 200-ü keçən, yəni 200 balı keçən şagirdlərimiz çoxdur. Hal-hazırda 9-cu sinifləri təqdim edim. Sultanova Sevinç Bəhrəz qızı. Mehdiyeva Mədinə Ruslan qızı. Məmmədov Fidan Xəyyam qızı. İbrahim Hüseyin Zaminoğlu. Neçə bal yığmışdın? 260. Sən neçə bal? 212. 220. 235. Minnətdaram, hansısa səbəblərdənsə Tuncay hal-hazırda yoxdur, Tuncay Rızazadə. O da bizim qırmızı atistata düşən və ən yüksək bal toplayan 9-cu sinif şagirdimizdir. Müəyyən səbəblərdən yoxdur, hal-hazırda buradaydı. Nəsə oldu ki, o getdi buradan, bəli. Amma burada bizi gözləyirdi bayaqdan. Minnətdaram uşaqlar, amma bizim bu uşaqların başqa bacarıqları da var. Sevinç Leyli rolunda səsi Bərdədən gəlir. Fidan və Mədinə bir şey olanda, hansısa bir yarışma olanda özünü irəli atır. Hüseyin ingilis dilində elə danışır ki, öz ana dili kimi, təbii ki, ana dili Azərbaycan dilidir, bunu elə öyrətmişik. Hüseyinə bunu elə öyrətmişik. Amma ki, ingilis dilində də həqiqətən çox gözəl danışır, sərbəst şəkildə. Hətta ingilis dilində baxır bütün verilişlərə demək olar ki, Hüseyinin bir də bir bacarığı var, tarda ifa edir. İndi kiçik bir ifanı bizə təqdim edə bilərsən mi? Hə. Buyur. Danışın, hərəkətin, danışığın necə yerindədirsə, elə tarda ifan da o cür əladır. Çox sağ ol, uğurlu gələcək diləyinə, əziz şagirdlərim, sevimli şagirdlərim, çox sağ olun. Hər biriniz xoş gəlmişsiniz. Məktəbimizin gözləri, 11-lərimiz, əzizlərimiz, Gülfü Quliyev, bir tərəfə keçin. Sizlər, gələcəyimiz, Respublikamızın aparıcı qüvvələri, əziz və sevimli müəllimlərimiz, bizim 11 nömrəli tam orta məktəbin 11 illik əziyyətinin nəticələri və həqiqətən də bu uşaqlar bizim başımızı ucalara qaldırdı. Bizim adımızı regionda və Ağcabədi şəhərində ilk sıralara yazdırdılar. Bu münasibətlə hər birinizə dərin minnətdarlığımı bildirirəm. 9-cu sinifdə ən yüksək bal toplayan Turqut buradadır. 9-cu sinifdə Azərbaycan dili üzrə bütün məktəbdə birinci yerdə olan və bu yeniliyi, bu birinciliyi yeniləyən Ülvi Quliyev 11-ci sinifdə də Azərbaycan dili birinciliyini yenidən yenilədi və yenə buradadır. Hər birinizə, digər uşaqlara, hər birinizin uğurlarına qatılıram. Hər birinizin uğurlarında sizə dəstək olan, uğurlarınızda zəhməti olan bütün müəllimlərə təşəkkür edirəm.
Çox sağ olun, siz də, müəllimlərimiz də. Buyurun, özünüzü təqdim edin. Əl Aslanov, 236. Ülvi Quriyev, 251. Atakşiyeva Nərgiz, 231. Mamedova Cünay, 215. Cinşudova Hengel, 217. Fətəliyeva Gülay, 218. Hacılı Qumral, 218. Qazmov Fətahi, 207. Qurban Avqurban, 228. Çocuk Tarkasov, 247. Əliyev Əli, 218. Əziz, sevimli şagirdlərimiz, sizin 26 mayda və iyun ayında blok imtihanınız olacaq, indi dəqiq qruplarınızı bilmirəm deyə, tarixləri tam deyə bilmədim sizin üçün. Və bəli, əksəriyyəti 2-3 qruplardır, məncə 26 mayda gedəcəklər. Sizə bu imtihanda uğurlar arzulayıram. Hər zaman uğuru qazanın, amma arxaya baxın. Dönüb arxaya baxanda keçdiyiniz məktəb yolunu, sizə dərs verənləri, sizin bu ərsiyə gəlib çatmağınızda əməyi olanları heç vaxt unutmayın. Siz hər zaman zirvədə olun, zirvədən baxın, amma o zirvənin ucalığı sizin qəlbinizi heç zaman pozmasın. Hər birinizə dərin minnətdarlığımı bildirirəm. Gələn ayaqlarınız var olsun. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Minnətdar Vaqif Abdullayev 11C sinif şagirdi. Vaqif indi özü burada iştirak etmir. Çünki Bakıda yarışdadır. Taekwondo idman yarışı üzrə dəfələrlə olimpiada qalibi olub, dəfələrlə Respublika üçüncüsü, ikincisi və Respublika birinciliyinə qədər qalxmışdı və hal-hazırda medalı da buradadır, diplomu da buradadır. Özü burada olmasa da onun iştirak etdiyi yarışlar, diplomlar və medallar çoxdur. Sadəcə bu birinciliyi və diplomu təqdim edirəm. Minnətdaram hər birinizə, hər sahədə uğurlar diləyinlə. Çünki siz buna layiqsiz, siz bacaracaqsınız. Gələcək sizindir. Biz indi sizi hazırlayırıqsa, gələcəkdə biz sizdən nəsə bir kömək istəyəcəyik. Çox sağ olun. Minnətdaram hər birinizə. Yüksək vəzifələrdə olmaq diləyinə. Yolunuz açıq, günəşdək parlaq, zəkanız nurlu, beyniniz təmiz, ürəyiniz səf. Ən gözəl bir şəxsiyyət kimi olmağı arz edirəm. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Əziz və dəyərli müəllimlərimiz, 200 baldan yuxarı toplayan şagirdlərimiz çoxdur. Sadəcə iştirak edənlərimizdir. Burada olanlar iştirak etdilər. 20 nəfər 200 baldan çox bal toplayıblar. Hər birinə təşəkkür edirəm. Hər bir müəllimimizə dərin təşəkkürümü bildirirəm. O uşaqları yetişdirən ailələrə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. Mirzə Cəlil. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yaşayıb yaradan. Sizi deyib gəlmişəm, ey mənim müsəlman qardaşlarım sözlərini, iki əsrdir bizə miras qoyub gedən Molla Nəsrəddin jurnalı ilə. Ölülər, anamın kitabı tragikomediyaları ilə, ədəbiyyatımızda qızıl hərifləri öz ad və soyadının başı üzərində yazan Cəlil Məmmədquluzadə. Anamın kitabı tragikomediyasından bir səhniyə 15 sinif şagirdlərimin ifasında tamaşa edək. Bala, bilmirsən qardaşlar nə evanadılar? Hap baxıram, nə gələn var, nə gedən var. Rüstəm, sən nənəmi, bala. Deyirəm, bilmirsən qardaşlar nə evanadılar? Anam, məni danışdırma, mən lüğət yazıram. Yaxşı, yaxşı. Kimdir, buyur gəl.
Salam əleyküm. Əleykəs salam. Güzəl. Nəcə bu gün yubandı? Bağışlayırsınız Rüstəm bəy. Çox seyrəlim, amma tez gələ bilmədim. Keçəylək. Dünən harada qaldın? Necə ki, Avropa, habelə Asiya millətlərinin hürufatının əvvəlincisidir ki, biz ona əlif deyirik. Mirzə, dayan, gələk bir yerdə deyişək. Necə ki, Avropa, habelə Asiya millətlərinin hürufatının... Dayan, dayan, yaxşı olar, artırasan cümləsini... Xul, artırdım. Yaz, bundan əlavə, xalq, şərq tayfalarının... Habelər, Slavların və Yunanların... Slavların və Greklərin... Yunanların... Mirzə, yaz, həmin az sövdür, bəzi millətlərdə çox, bəzi millətlərdə az işlənir. Bəzisinin dilində... Bəzisinin dilində çox, bəzisinin dilində az işlənir. Yaz, harada qaldı? Bəli, və lakin həmin A sövdü bəzi millətlərin dilində çox, bəzi millətlərin dilində az işlənir. Yaxşı, indi yaz. Həmin A hərfi bəzi dillərdə qlasnı hərfidir. A qlasnı yox, imla hərfidir. İmla hərfidir və özü də özüyündə slokdur. Yəni heca demək istəyirsiniz? Bəli, heca. Bunu saqlasnı əvəzinə hürufi samitə yazar. Məsələn, necə ki, B, D və qeyriləri? Bəli, eynən, B, D və qeyriləri. Salamun aleyküm. Aleykəs salam. Dada, şuar olaraq. Mane olmursan, keçərlək. İndi keçək almaz ləfsinə. İndiyə dək kimya aləmində almazdan bərk daş tapılmayıb, tapılmayacaq da. Dadaş, o lüqət ki, sən yazırsan, hansı ki bizdən sonrakı nəsillər oxuyub mənfəətbərdar olacaq. Hamid Ali, mən heç vaxt o fikirdə olmamışam. İndi hər nə sözüm var, buyur deyil. Götürək haman alınması barəsində bəklik söhbətini. Mənim qanacağıma görə almasdan bərk şey dünyada yoxdur demək özü səhv və qələtdir. Almasdan bərk şey dünyada çoxdur. Haqqı Taala bizə 10 şey təyin edib ki, bir-birindən bərkdir. Ana dayan, hələ gəlmə. Söz danışın. 10 şey təyin edib ki, bir-birindən bərkdir. Haman bərk şeylərin əvvəlincisi daşdır. Yəni necə daş? Axır dünyada daş çoxdur. Görək hansını deyirsən. Heç də artı yoxdur. Hansı daş olur olsun. Dəxi burada gülmək yəni ki, siz xahiş etdiniz, mən deyirəm. İndi isə mənə əf buyurunuz. Mirzə Məhəmməd Əli, mən səndən xahiş edirəm. Hövsəli eləyəsiniz və bəyanatınızı başa yetirəsiniz. Yaxşı, olsun. Üçüncü mərtəbədə, ikinci mərtəbədə daşdan sonra dəmir durur. Hansı ki biz bu iki cismi bir-birinə vursaq, sözsüz dəmir daşı sındıracaq. Dəmirdən bəlkə olan oldu. Oddur. Dəmirə əldir. Oddan bəlkə olan sudur. Odu söndürür. Sudan bəlkə olan buluddur ki, su haman buluddan əmələ gəlir. Buluddan bəlkə olan yerdir. Yerdən bəlkə olan mələkül möftür ki, mələyi qəbz ruh edir. Hə, gülün, gülün. Afərin lüqət yazanlar. Mələkül möftdən bəlkə olan şey ölümdür. Bəs bilirsiniz mi lüqət yazanlar? Ölümdən bərk olan şey nədir? Nədir? Ölümdən bərk olan şey, Xudavənd aləmin əmridir ki, ölüm lazım olan yerdə varid olur, olmayanda olmur. İşte irkaklar, haydi arkadaşlar. Bak ki, hələ mən bilmirəm bu nədir. Nə var ya, sən anlamadım ki? Ay, balalarım. Bir dərəni görüm, sizə gələn qadabalar mənə gəlsin. Axı, nə üstə bu qədər savaşırsınız? Axı, bizim min dərslərimiz, dost düşmənimiz var. Ana, sən Allah əl götürürsən. Ay, Məhəmməd Əli bala, gəl bir otur arxayın danışaq. Sən özün Allaha şükür, yaxşı yamanı bilənsən. Axı, mənim sizlə vacib işim var. O qızı hər yandan istəyirlər. Qız uşağının da evdə qalmanın bir vaxtı var ya yox. Özünüz bir, hər kəs istəyirsiniz, verin. Ana, mən qabaqca da demişəm, indi də deyirəm, qoy oğlanların da işitsinlər. Qız gərək öz xoşu ilə keyfi istədi, onu görə bəbəyinə ərə gedər. Dəxo əsrlər keçibdir ki, qızı zorla ərə verər.
Amma mən yenə də məsləhət görürəm ki, Gülbaharı Aslan bəyə verək. Estağfurullah. Əgər Gülbahar mənim bacımdırsa, bu əmrə hər kəs razı ola bilmək. Mən sənə bu razı ola bilmişəm, xub. Nəyi bu var? Sən de görək, kimə verək? Mən bilmərəm. Mənə qalırsa, Gülbaharı Mirzə Baxşəliyə verək. Bir dakika, bir dakika. Hangi Mirzə Baxşəliyə? Müəllim Mirzə Baxşəliyə? Bəli, ama Mirzə Baxşəliyə. Hayır, ben buna razı olmam. Necə yəni razı olmam? Hələ sən nədirsən? Bana qalıyorsa, Gülbaharı Hüseyin Şahidə verməli. Kesin. Bəh, bəh, bəh. Bu da bizə müştəri tapdı. Ay balam, bir dərini görüm. Bu dediğiniz adamlar kimdilər, nəçidirlər, yaxşı mı adamdılar? Ana, mən dediyim Aslan bəy çox yaxşı adamdır. Özü də keçən il yurist dərs oluyordu. Sonra peşman oldu, Vastoçni fakültəyə qəbul oldu. İndi də istəyir, mal həkimi olsun. Ay Səməd balam, sən dediğin adam kimdir, nəçidir, bir qulluğu varmı? Ana, mənim dostum Hüseyin Şahid, mal həkimindən farklı olaraq müəllimdir. Xeyriyyə cəmiyyətinə ədəbiyyatdan dərs veriyor. Bəh, bəh, bəh. Elə bizim gəncədirimiz əksiyidir. A kişi, mən bilmirəm etmən. Sən nə biliyorsun ki? Sən nə biliyorsun ya? Qardaşlarım, mən sizdən xahiş edirəm ki, hər nə iş görsünüz, məsləhətlə bağlıcı ilə görürüm. Sən bir söz deyirsən, mən bir söz deyirəm. O da bir başqa söz deyir. Axı belə olmaz. Hazır bacımız qapı arxasındadır. Çağıraq içəri görək könlü kimədir. Aslan bəy istər Aslan bəyə gedər. Mirzə Baxşəliyə istər Mirzə Baxşəliyə gedər. Hüseyin Şahiddir nədir? Hüseyin Şahid. Onu istər ona da gedər. Belə bir məsələdə mən bir söz söyləməm. Niyə demirsən Məmməd Əli? Özünüz bil. Ana, Gülbahar bura gəldi. Gülbahar, gör nə deyirəm. Biz bu saat sənin barəndə danışırdıq. Sözün düzü səni üç nəfər istəyir. Biri Aslan bəydir, mənim dostlarımdandır. Biri Mirzə Baxşəli, biri də Hüseyin Şahiddir onlardır. Amma mən onlara bələd deyiləm. İndi özün fikirləş və cavab ver. Ay bala, Gülbahar, niyə demirsən? Dadaş, əvvəla sən dediyin adamların heç birinə mən bələd deyiləm. Və qaldı ki, sizin mənim haqqımda çalışmağınız əbəsdir. Çünki mən bilirəm ki, mən bir kəsi xoşlasam da, sən xoşlasan, Məhəmmədə dadaşım xoşlamayacaq. O xoşlasa, sən izin verməyəcəksən. Qaldı ki, hər ikiniz də xoşladınız, bu səfər də Səməd dadaşım bəyməyəcək. Bir yadınıza salın. Görün, məndən ötürü siz üç qardaşın dava mərəkəsində neçə dəfə qonşular tamaşaya yığışıb. Yox, yox, mən heç kimə getmək istəmirəm. Təki siz bir-birinizlə yola gedin. Təki siz mehriban olun. Təki ailəmiz mehriban olsun. Təki Zəhra bəyim ananın övladları olaraq hər zaman onun ətrafında toplaşaq. Mirzə Həsən, buyur. Çox sağ olun, əziz şahidlər. Özəl şahidlər. Siz müxtəlif rollarda hər bir rolun öz gözəlliyini verirsiniz. Öz təbiliyinizi, ürəyinizin odunu qatırsınız. Çox sağ olun, minnətdaram sizə. Təşəkkür edirəm. Raul, Rüstəm bəy, Mehman, bizim Mirzə Məhəmməd Əlimiz, Məhəmməd Əli, Səməd Vahid, Asif Mehdiyev, Gülbahar, gözəl ülkərimiz, Lamiyə Həsənova, Zəhra bəyim ana, Əli, 9-5 sinif şagirdi Mirzə Həsən. Çox sağ olun, əziz şagirdlərim, minnətdarım. Hər zaman vətənimizin, xalqımızın birliyi uğrunda çalışaq. Buyurun uşaqlar. Yeah.
Yaşasın Azərbaycan bayrağı. Yaşasın bütün millətimiz. Var olsun prezidentimiz. Çox sağ olun əziz uşaqlar. Kompozisiyada olan şagirdlərimiz. Buyurun. Əziz və dəyərli müəllimlərimiz. Biz istədik ki 5-ci sinifdən 11-ci sinifə qədər ədəbiyyat dərsinə, ədəbiyyat şiiriyyətinə bir nəzər salaq. Bəli, ola bilər deyərsiniz ki, elə bayaqdan poeziyadır, bayaqdan əsərlərdir. Düzdür, deyə bilərik. Amma inanın ki, biz bir həftədir məşqə başlamışıq, bir həftə deyəndə 5 gündür tam məşqdəyik. Bu 5 gün ərzində bu kompozisiyanı başlayanda bütün uşaqlar hansı şeiri dedim, dedilər ki, bilik. Yəni, həqiqətən, əziz şagirdlərim, minnətdaram sizə bu əziyyəti, sizə verilən bu dərsi unutmadığınız üçün. Çox sağ olun. Buyurun, kompozisiyamıza başlayaq. Bahar fəsli, yaz ayları gələndə, süsənli, sümbüllü, lalalı dağlar, yoxsulu, ərbabı, şahı gədanı, tutmaz bir-birindən aralı dağlar. Xəstə üçün təpəsində qar olan, min cür çiçək açar, laləzar olan, çeşməsindən abi həyatlar olan, dağdır möhnəti, məlalı dağlar. Salam desəm, rüzgar alıb götürsə, ağrı dağdan alı gözə ötürsə, gör səsimi göy Xəzərə yetirsə, Xəzər coşub zəncirini qırsa oy, hökm etsə, bu sərsəm gediş dursa oy. Türkistan yerləri öpüb alnınım, söylüyür dərdini sana bayrağım. Üç rəngli əksini quzğun dənizdən, Ərmağan yollasın sana yara bayrağım. Daş qədri insanları neylərdin ilahi, bizdə bu soyuq qanları neylərdin ilahi. Məzlumların göz yaşı dərya olacaqmış, Dəryaları, ümmanları neylərdin ilahi? Əhrimənlər yuvasını darmadağın edəcəksən, qalxıb sabah aya, Marsa, ulduzlara yetəcəksən, 6 milyard insanlığam, qarı düşmən, sənsə kəksən, zəhər saçan bir əfisən, tor quran bir hörümçəksən, təpiyimin altındaca gəbərəcək, öləcəksən. Təbərrüküm Tutiyan bil, Qaradağı, Qarabağı, yüksəl günəş mövqeyinə, o dər yurdu, ot torpağı. Məndə sığar ki cahan, mən bu cahana sığmazam, gövhər ilə məkan mənəm, kövnü məkana sığmazam, zərrə mənəm, günəş mənəm, zar ilə pəncü şeş mənəm, sürəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Türkün dili tək, sevgili, istəkli dil olmaz. Ayrı dilə qatsam, bu əsil dil əsil olmaz. Par şairi çox sözlərini bizdən atarmış. Sabir kimi bir süfrəli şair pəxil olmaz. Xəlqə ağzın sirrini hərdəm qılır ishar söz. Bu nə sözdir, kim olur, hər ləhsə yoxdan var söz. Artıran söz qədrini, sidq ilə qədrin artıran. Kim nə miqdar olsa, əhlin eylə, ol miqdar söz. Məni candan usandırdı, cəfadan yar usanmazmı? Pələhlər yandı ahimdən, muradım şəmi yanmazmı? Ala gözlü, sərvi boylu dilbəri, həsrətin çəkdiyim cana, bəri bax. Gecə gündüz fikrim, zikrim, əzbərim, üzüldü taqətim, aman, bərba. Badi səba, mənim dərdi dilimi, ol büyük zibaya, dedin, nə dedi? Ahun aləm, asimanə yetdiyin, cərdəni minayə, dedin, nə dedi? Ah, mən gündən günə, bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə nərləşən, dostdan, aşinadan necə əl çəkib? Söz qoşmaq istəyirəm ən cavan analara, ömrünü bizə verib qocalan analara.
bizə laylaları ilə xoş həyat verənlərə, bizə talə bəxş edib, bizə ad verənlərə, toyumuzu görəndə yüz il gəncləşənlərə, qadın adlı xilqətə, ana adlı bəşərə, sevgi dolu mahnılar oxumaq istəyirəm, nə qədər ki səsim var, oxumaq istəyirəm. Heydər baba, yıldırımlar çaxanda, sellər, sular şaqqıldıyıb axanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun şövkət üzə, el üzə, mənim də bir adım gəlsin dil üzə. Dönmə bir şəbnəmə yaz səhərində, könül günəş kimi parla yerində, göylərin lacivərd ətəklərində, gedən bu qovladan necə çəkim? Heydər baba, kəkliklərin uçanda, kol dibindən dovşan qalxıb qaçanda, baxçaların çiçəklənib açanda, bizdən də bir mümkün olsa yad eylə, açılmayan ürəkləri şad eylə. Çox keçmişəm bu dağlardan, durma gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. Dalğalan, sən də şəfəqlər kimi ey nazlı hilal, olsun artıq tökülən qanlarımın həbsi halal, əbədiyyən sənə yox, xalqıma yox bil ki zaval, haqqıdır hür yaşamış bayrağımın hürriyyət, haqqıdır haqqa tapan milletimin istiqlal, Azərbaycan mayası nur, qayəsi nur ki, hər daşından alov dilli oh ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Gönlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan, axşam üstü qoy uzaqdan, havalansın hanın səsi, Qarabağın şikəstəsi! Thank you.
təşəkkürümü bildirirəm. Minnətdaram. Bugünkü tədbirimizdə çox əziyyətimizi çəkdiniz. Çox sağ olun. Əziz və dəyərli müəllimlərimiz, əziz uşaqlarımız, bugünkü tədbirimiz də beləcə başa çatır. Və bu tədbirdə iştirak edənlərin hər birinə dərin minnətdarlığımı bildirirəm. Bu tədbirdə Nəzakət müəllimə, mənim ingilis dili müəllimə mənə deyirdi ki, əl götürmədən yaz ingilis dilində. İnsta məndən soruşlar universitetdə oxuyanda kim öyrədib bunu sənə? Dedim Nəzakət müəllimə. Həqiqət müəllimə, əməkdar müəllimimiz, biologiyanı bizə sevdirən, aşılayan, minnətdaram, gələn ayaqlarımız var olsun. Elyana müəllimə, söz sənətinin xiridarlarını sevən, hər zaman öz sözü ilə, öz səsi ilə, incəliyi ilə bizləri feyziyab edən, minnətdaram. Zəhra müəllimə, məktəbimizin kimyası, məktəbimizin özü, gözü, minnətdaram sizə. Aybəniz müəllimə, çox sağ olun. Xadəm müəllimə, otağınıza necə baxırıq? Xoşunuz gəlir. Cavab verin. Yaxşıdır. Amma ədəbiyyat kabinet etmişik, fizikanı həval etmişik Sevinç müəllimiyə. Fizika indi də hal-hazırdır. Mən 1-ci, 4-cü qursun şagirdləri ilə fizikadan mübahisə edirəm. İnersiya yadınızdadır. İnersiya. İnersiya. O saat dedim mən hal üçün. Yadınızda. Cəfərova, İradə müəllimə. Tarixçimiz, xanım müəllimə. Xanım müəllimə. Mənə xanım müəllimə dəstək. O, beyə İradə müəllimə dəstək. Mən sizin İsmailimla mübahisə edirəm hələ də. İsmail. İsmailim. Bəli, yəni bu davam edir, bu ənənədir. Bu ənənədir, davam edir. Leyla müəllimə, dəyərli Məmmədxan müəllimin yadigarı, özü ilə, sözü ilə, o incə davranışı ilə, gelişində bir məlahət var Leyla müəllimənin. Leyla müəllimənin. Məhdara, yenə ayaqlarınız var olsun. Sürək sözlərinizi dinləyəcək, sadəcə hər gözü dəyinləyəcək. İlham müəllimə buradadır, dəyərli şairimiz Ənvər Əhmədin övladı, məktəbimizin sevimlisi. Sahibə müəllimə, çox sağ olun. Siz də öz xanım tatlılığınızla hər zaman bizə örnək olursunuz. Cahan müəllimə, o sakit təbiyyətinizlə örnəksiniz. Ulduz müəllimə, həqiqə edəmək. Digər əziz sevimli müəllimlərimiz, rəsmi müəllimlərimiz, digər cavan imari müəllimə, gimay müəllimə, digər cavan müəllimlərimiz, adlarınızı çəkə bilmirəm, üzrlü hesab edin. Sahibə müəllimə, o gözəl başlıqları ilə bir müradilik mücəssiməsi, dünya gözəlimiz, minnətdaram sizə. Həlam müəllimə, 10B-yə 5-ci 6-cı Azərbaycan mədəniyyat müəllimi təqdim edildi. Minnətdara. Ay, Tara müəllimə, məktəbimizin sevimlisi, riyaziyyatçısı. Anamiz müəllimə, haradasın? Anamiz müəllimə. Dedi ki, Ay, Tara müəllimə, dedilik dərs riyaziyyat, hələ də yanında. Eşk olsun müəllimlərimizə. Hamısını çox sevirəm. Hamısını böyük görürəm. Həqiqətən də mən göz yaşını tuta bilmirəm. Saxlaya bilmirəm. Onları çox sevirəm. Hamısı sevinç göz yaşıdır. Çox şükür ki, bugünkü gündə onlar hamısı bizim yanımızdadır. Öpürəm hamımızı. Mənim Aytara müəllimə. Həmişə canınız sağ olsun. Çağıranda gəlin. Zərif müəllimə. Minnətdaram sizə, bu sakit təbiyyətinizə, bu kürmətinizi necədə, hər zaman qasınızdəsiniz, öpürük sizi. Tohinə müəllimə, Tohinə müəllimə, gəlin, Azərbaycan.
sevdirən, yəni dərsində tamam başqa bir aləmə düşdüyüm Elmirə müəllimə gələ bilmədi. Tohidə müəllimə, gələn ayaqlarınız var olsun. Sizin şagirdləriniz hələ də var. Rahmuşa və Bəyatına şagirdlər göndərirsiniz. Yüksək balından qayıdırlar üstünüzə. Sizin nəvəniz də bu gün məktəbimizin səhridir. Hadə müəllimə, fizika müəllimi, nəvəniz məktəbimizin fəxridir. Təşəkkür edirəm sizlərə. Anam müəllimə. Müharibəni bizə elə danışırdı ki, 1914-18-ci elə bildik düşdük birinci dünya müharibəsinə. Qəfildən keçirdik Barbarossa, irqırıb sürətli müharibə planı. Getdik. Yəni, minnətdaram, verdiyiniz dərsə görə, keçdiyiniz o yolun müqəddəsliyinə görə, yəni sizlər o qədər müqəddəssiz ki, biz o meydana keçən dəfə də gedirik, çata bilmərik. Uşaqlar, çata bilmərik. Mən birdən sizə deyirəm, deyirsiniz, müəllim, sizə çata bilmərik. Deyirəm, mənə çatın, məni ötün. Amma mən öz müəllimlərimə çata bilmərəm. Çünki onlar o qədər müqəddəssizdir. O qədər müqəddəssizdir. Biz onlara çata bilmərik. Çox sağ olun. Qarşınızda baş əyirik. Hər birinizin qarşınızda, tək-tək. Baş eyrəm, hər birinizə minnətdaram. Gələn ayaqlarınız var olsun. Rəhabət müəllimə, söz sizindir. Buyurun. Samirə müəllimə, elə bir mövzuya toxunmuşsunuz ki, hamımız duyğulandıq. Hamımıza həqiqətən çox təsir elədi. Çexov deyibdi ki, hər hansı bir milləti gözdən salmaq istəyirsə, yıxmaq istəyirsinizsə, onun millətini gözdən salın. İndi elə bir zəmaniyə gəlib çatmışıq ki, bir qədər müəllimlər hörmətdən düşübdü, əvvəlki hörmətini saxlamayıblar. Siz də bir elm adamı kimi sizə müraciət edirik ki, bir mövzu götürün. Bu dəqiqə Azərbaycanda həkimdən başqa yerdə qalan bütün sənət sahiblərinə müəllim deyə müraciət edirlər. Elə bir titul çıxardı ki, digər sənət sahiblərinə müəllim deyilsin, müəllim adı yalnız müəllimlərə xas olan titul olsun. Əvvəl Yaşar müəllimləri olan bir məktəbə rəhbərlik edirəm. Burada olmayan müəllimlərimizi də yad eləmək lazımdır ki, məsələn, Elmirə müəllimə yox. İşinizin, ixtisasınızın qədrini bilin. Bu dəqiqədə də oturmuşam evdə, el istəyirəm sinifə daxil olam, dərsə girəm. Elə bildim ki, ondan sonra heç bir müəllim gəlib deməyəcək, icazə verin, mən 6 saat dedim efəndə. O səs, elə də gəlib səsini dedi ki, atmışdı o səsi bizə. Həmişə yadımızadır, hamımız bizim üçün sevimlisiniz, bir burad çəkmək istəmirəm, heç kimi seçmək istəmirəm. Həmişə var olasınız, həmişə yanımızda olasınız, həmişə bütün tədbirlərimizin başında olasınız. Sağ olun, hər bir dövmətlərəm. Müəllimə burada iştirak edir, bizim riyaziyyatçımız, gənc riyaziyyatçımız. Minnətdaram sizə, üzrə hesab edin, bayaq oradan gəldim, üzrə hesab edin, heç vaxt yaradan çıxmazsınız. Aziz müəllimlər. İşıqlar sönsə belə, nurumuz daim başımızın üstündədir. Küləklər əssə, kəssə, siz əsib kəsən deyilsiniz. Palıtlar qocalsa, siz qocalan deyilsiniz. Siz qocalmamsınız, siz yaşlaşmamsınız. Bizim əbədilik tariximizdə əbədi müəllimlər.